Və sonda əziz tamaşaçılarımız, bugün Yunus Əmrə İnstitutu və Gürcüstan Azərbaycanlılarının İnteqrasiya Mərkəzinin təşkilatçılığı ilə Marniyolu şəhərində yerləşən Ata Holding binasında Türk Xalq Musiqiləri konserti baş tutub. Keçirilən tədbirdə bir sıra incəsənət xadimləri, elm xadimləri, siyasi-ictimai xadimlər, şagirdlər, tələbələr, qeyri-hökumət təşkilatlarının nümayəndələri, Yunus Əmrə İnstitutunun da əməkdaşları və digər qonaqlar iştirak ediblər. Baş tutan tədbirdə Türk xalq musiqiləri ifa olunub. Bugün Marneoğlu kəndində Türk Halk Müziği konseri veriyoruz Yunus Emre Enstitüsü olarak. Tabii bugün bize kapılarını burada açan Azerbaycan, Gürcistan Azerbaycanlıları Derneği İntegrasyon Merkezi'ne de çok teşekkür ediyoruz. Bu tabii ki buradaki iki halkın, Gürcistan ve Türkiye arasındaki iki halkın kültürel kaynaşması için de önemli bir etkinlik. Yarın da inşallah Tiflis'te yine Gürcü ve Türk ortak halk müziklerinin konserini vereceğiz. İlya Devlet Üniversitesi'nde saat 19.30'da olacak. Oraya da müzikseverleri bekliyoruz. Tabii ki bu etkinlikler bizim için çok önemli. Çünkü iki ülke arasındaki kültürel bağların gelişmesinde, kültürel köprülerin sağlamlaşmasında çok önemli. Bugün Gürcistan Azerbaycanlıların İntegrasiya Merkezi'nde Türk Halk Musiqiləri adlı konsert təşkil olundu. Bu konsertin əsas təşkilatçılarından biri Yunus Əmrə İnstitutudur. Və düşünürəm ki, bu tədbirin keçirilməsi ümumiyyətlə çox mühümdür və çünki Türk xalq musiqisi ümumiyyətlə dünya mədəniyyətində xüsusi bir yeri var və Türk xalq musiqisinin həm Gürcü cəmiyyətində, həm də ümumiyyətlə dünyada tanınmasının böyük bir əhəmiyyəti var. Bugünkü tədbir mahiyyət baxımından olduqca önəmli bir tədbirdir və mən düşünürəm ki, Marneoğlu'da yaşayan əhali də, vətəndaşlar da çox sevindilər, məmnun oldular. Çünki Türkiyədən gələn gözəl bizim xalq sənətkarları var idi, hansı ki, bəzi insanlarımız həyatında ilk dəfə xalq musiqilərini canlı olaraq dinlədi. Bu baxımdan tədbirdə əməyi keçən bütün təşkilatçılara və burada iştirak edən bütün musiqiçilərə təşəkkür edib uğurlar arzulayıram.